biz meydan Azərbaycanda maşını müşahidə elədik. Plaki maşın S-dir. İki nəfərdilər. Bir nəfər oturub kənarda bizim müttəhəmmimizdir, hesab edirəm. Bir nəfər də ranəndədir. Dəstur nə mənə dəncam verir? Mən aram gəldim. Müstəqər oldum maşının dalısında. Quşu da qətl eləmə, saxla. Belə fasilə maşının biri gəlsin qabaqda, biri dal bəğəllində dursun, bildin? Siz səri gəlin, səri biriniz qabaqda, biz də. Yaxşısız, nəvəniyyək, təşəkkür, həşim. Mərsi, məmnun. Rəsli bəyim orada iqdam elədi, o dəskir oldu. Fəqət tənha kəsi ki, bizim əlimizdə vardı itilat, Rəsli bəyim ordindədir. Rəsli bəyim, mən sırfən məhəldə huzur tapışım bir umanı ranəndə tirəndazı eləməmişəm. Hala, indi siz yine nəcür? Hoviyyət və əşqası deyiblər, kimdir həmdəsində? Hoviyyət əşqası deyib ki, biri binamı Əsqərdir, Əsqər bir də Behnam adınadır. Behnamın şöhrətini bilmir. Rəhmət Əşək Dacitan danışarsınız ki, orada müşkilcədə onun üçün etmələn bir mütəddid yerlərə getmək ola, niyaz ola, mütəddid bazəsi mənzi. Ya Şəbanə Ruzi. این اصلا اون فشنگارم خیلی خوب طلا رو زحمت کنید 2 دقیقه آرامش